1919-cu ilin avqustunda ingilislər Azərbaycanı tərk etdikdən sonra Azərbaycan hərbi dəniz qüvvələri yavaş-yavaş formalaşmağa başlayırdı. Bu vaxta qədər isə Xəzər dənizinin qərb sahillərində müdafiəni İngilis hərbi gəmiləri təşkil edirdi. 1919-cu ilin sonlarına doğru baş qərargahın nəzdində 6 ştat vahidindən ibarət xüsusi hərbi dəniz şöbəsi yaradılmağa başladı. Bu zamanlar Azərbaycanın Xəzər hərbi donanmasının tərkibində 75, 100 və 120 mm çaplı toplarla silahlanmış 2 kanoner gəmisi Ərdahan və Kars, Astrabad, Göytəpə, Araz, Narcin xidməti və köməkçi gəmiləri, Aryol nəqliyyat gəmisi, silahlı Puşkin paraxodu, həmçinin lazımi qədər kater mövcud idi. Hərbi donanma üçün kadrların hazırlanması məqsədi ilə Bakı Dəniz Aviasiyası Məktəbinin bazasında xüsusi hərbi dəniz aviasiyası məktəbi 1919-cu ilin oktyabrın 14-də isə Dəniz Aviasiyası dəstəsi yaradıldı. Texniki təminatın yaxşılaşdırılması məqsədi ilə Paris Sülh Konfransına təqdim olunmuş memorandumda donanmanın sualtı qayıqlar, lazımi qədər mərmi ehtiyatları və digər zəruri vasitələrlə təmin olunmasına köməkçi olunması ilə bağlı müraciət olunmuş 6 sualtı qayıq, müxtəlif tipli döyüş katerləri və dəniz artilleriya silahları sifariş olunmuşdu. Lakin güclü dəniz donanmasının yaradılması prosesi 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutu ilə əlaqədar olaraq baş tutmadı. Yenidən müstəqil əldə etdikdən sonra Azərbaycan Respublikası Parlamentinin 9 oktyabr 1991-ci ildə qəbul etdiyi Azərbaycan Respublikası Silahlı Qüvvələri haqqında qanuna əsasən silahlı qüvvələrin tərkib hissəsi kimi hərbi dəniz qüvvələrinin yaranmasının hüquqi bazası müəyyən olundu. Müstəqillik əldə etmiş Xəzəryanı dövlətlər arasında əldə olunan razılığa görə Azərbaycan onun ərazisində yerləşən Xəzər hərbi donanmasının bütün bazalarına və gəmilərin 25%-nə sahib oldu. 26 iyul 1992-ci ildə Bakılı gözətçi gəmisində ilk dəfə olaraq müstəqil Azərbaycanın üç rəngli dövlət bayrağı qaldırıldı və Azərbaycan öz hərbi dəniz qüvvələrini yaratmağa başladı. İlk mərhələdə hərbi dəniz qüvvələrinə müxtəlif tipli gəmilərlə komplektləşdirilmiş 5 divizyon və sahil bölmələri daxil oldu. Xəzər hövzəsində yerləşən müşahidə postları və mayakların fəaliyyəti bərpa olunmağa başlandı. Qarabağ uğrunda gedən döyüşlərdə iştirak etmək üçün hərbi dəniz qüvvələrinin gəmi və sahil bölmələrinin heyətindən qısa müddət ərzində dəniz piyadası taboru formalaşdırıldı və tabor 1994-cü ildə Ağdam-Tərtər istiqamətində gedən döyüşlərdə düşmən hücumunun qarşısının alınması məqsədi ilə cəbhə bölgəsinə göndərildi və vəzifə borclarını yerinə yetirib geriyə qayıtdılar. 4 noyabr 1997-ci il tarixli Azərbaycan Respublikasının hərbi dəniz bayraqları haqqında qanununa əsasən hərbi və köməkçi gəmilərdə qaldırılan bayraqlar haqqında əsasnamə qəbul edildi və 7 avqust 2000-ci ildən etibarən hərbi dəniz qüvvələrinin bütün gəmilərində hərbi dəniz qüvvələrinin bayrağı qaldırıldı. Türkiyə və Azərbaycan hərbi dəniz qüvvələri arasındakı hərbi əməkdaşlıq müqaviləsinə əsasən P-223 kiçik artilleriya kateri Azərbaycana hədiyyə olundu. Həmçinin Amerika dəniz piyadaları ilə birgə bir sıra təlimlər həyata keçirilməyə başlanıldı. Xəzər dənizində Azərbaycanın hərbi gəmilərinin yenilənməsi üçün Amerika ilə saziş imzalandı və Amerika hökuməti dəniz donanmasına 3 ədəd motorlu qayıq hədiyyə etdi. 2006-cı ildə həmçinin Türkiyə dəniz donanması ilə birgə təlimlər keçirilməyə də başlanıldı. Gəlin indi də hal-hazırda donanmanın sahib olduğu gəmilərə nəzər salaq. Əvvəlcədən onu deyim ki, Azərbaycanın dəniz donanması haqqında ətraflı məlumat tapmadığıma görə sizlərə rəqəm olaraq dəqiq bir şeylər deyə bilməyəcəm. Çünki sırf ölkəmizin sahib olduğu gəmilərin texniki göstəriciləri və silahlanması barədə ətraflı məlumat əldə edə bilmədim. Ona görə də yanlış bir şeylər deməkdənsə heç nə deməməyi üstün tuturam. İlk olaraq donanmada mövcud olan bir ədəd Petya sinifli G121 Qusar freqatı haqqında bəhs etmək istəyirəm. Layihə 159 əsasında yaradılan Petya sinifli freqatlar Sovet donanmasında mövcud olan ilk qaz turbinli gəmilər idi. 1992-ci ildən ölkəmizin donanmasına qatılan bu gəmi 82 metr uzunluğa və 1040 tonaj çəkiyə sahibdir. Gəminin silahlanmasında 2 lüləli 76 mm-lik top, 2 ədəd AK-230 yaxın müdafiə sistemi, torpeda silah sistemləri və 2 ədəd RBU 6000 silah sistemi istifadə olunmuşdur. Sahibi olduğumuz bu freqat Türkiyə və Amerika tərəfindən modernizə edilmişdir və donanmanın ən böyük gəmisi sayılır. Bununla yanaşı G129 adlı bir digər gözətçi gəmisi də mövcuddur. Əldə olunan digər məlumatlara görə donanmanın arsenalında P-212, 219, P-222, P-223, Türk və Araz adlı patrul katerləri, Yakont və Kornd layihəli 2 mina təmizləmə gəmisi, SDK-770 və MDK-106 adlı desant gəmiləri, P-173 sahil mühafizə gəmiləri, Asa sinifli raket gəmiləri və kiçik ölçülü Triton 1 və Triton 2 adlı sualtı qayıqlar daxildir. Bundan başqa yardımçı donanma da mövcuddur ki, buraya da 10470 layihəli tanker, 1844 layihəli kiçik baza tankeri, 871 və 872 layihəli Polşa istehsalı kiçik hidroqrafik gəmilər,
1893 layihəli yanğınsöndürmə gəmiləri və 364 layihəli kater, 1172 layihəli kiçik kabil gəmisi və Polşa istehsalı SK-620 layihəli sanitar gospital kateri də daxildir. Bundan başqa Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Briqadası da mövcuddur. Amerikan Sərhəd Mühafizəsi bu briqadaya 2001-ci ildə S-201 patrul kateri və 48 futluq Silver Shear tipli 3 patrul kateri hədiyyə etmişdir. Bununla yanaşı donanmanın arsenalında Casa CN-235 nəqliyyat təyyarəsi, Eurocopter Dolphin, Eurocopter Super Puma helikopterlər də mövcuddur. 2011-ci ildə Azərbaycan Respublikasının ehtiyac duyduğu müasir dəniz vasitələrinin yerli istehsalını təşkil etmək məqsədi ilə Azərbaycan Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin gəmilərinin tikintisi və təmiri mərkəzinin inşasına hökumət tərəfindən vəsait ayrıldı və bu mərkəz 2014-cü ilin iyulun 18-də istifadəyə verildi. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin silahlanması üçün bu mərkəzdə indiyə qədər Tufan və Şahdağ tipli 2-ci dərəcəli sərhəd gözətçi gəmiləri inşa edilmişdir. Bu gəmilərin inşası 2011-ci ildə Azərbaycan ilə İsrail Müdafiə Nazirliyinin Hərbi İxracat İdarəsi ilə imzalanan müqavilə əsasında həyata keçirildi. Sənədə əsasən İsrail Shipyards firması tərəfindən Azərbaycanın sahil müdafiəsi xidməti üçün 6 ədəd Şaldağ MK5 iti sürətli katerləri və 6 ədəd OPV-62 tipli patrul gəmiləri yerli şirkətlə birgə hazırlanmalı idi. Türkan qəsəbəsində yerləşən mərkəzdə gəmi və qayıqların yığılması prosesi İsrail Shipyards və Azərbaycanın Caspian Shipbuilding Company şirkətinin mütəxəssisləri tərəfindən İsraildən çatdırılan silah, texnika, ehtiyat hissələri və avadanlıqların köməyi ilə həyata keçirildi. Sahil mühafizəsinin OPV-62 layihəli Tufan tipli S-201, S-202, S-203, S-204, S-205 və S-206 gəmiləri 2015-ci ildən 2019-cu ilə qədər təhvil verildi. Bu layihənin sonuncu gəmisinin inşası 7 aydan da qısa müddətə başa çatdırıldı. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin tələblərinin ödənilməsi üçün hazırlanan SAR 62 layihəli 6 gəmidən ikisinin 72 metrlik SAR 72 layihəsi üzrə inşa edildiyi və SAR 72 layihəli 2 daha böyük modelin S-13, S-16, S-18 tipli kiçik katerlərlə təchiz edildiyi ehtimal edilir. Tufan gəmiləri standart versiyada kifayət qədər güclü silahlara malikdir. Bunun əsasını 30 km məsafədə hədəfləri atəş aç unut prinsipi ilə məhv edə bilən 8 raketli İsrailin Rafael Advanced Defense Systems şirkətinin Spike NLOS idarə olunan raketlərlə təchiz olunan Rafael MLS NLOS kompleksi təşkil edir. Azərbaycan Respublikası Rafael MLS NLOS kompleksinin ilk xarici müştərisidir. Bu kompleksin gəmi raketlərinin ümumi ehtiyatı 20 ədəddir. Azərbaycan layihəsində gəminin arxa hissəsində kiçik helikopter meydançası da yer alır. Bu gəmilər İsrail istehsalı müasir atəşi idarə etmə sistemi və hədəfi aşkar etmə sistemini birləşdirən radiolokasiya sistemi ilə bərabər Rafael Toplight elektrooptik avadanlığı ilə də təchiz olunmuşdur. Bu gəmilərdə istifadə edilən digər silahlar arasında Rafael şirkətinin istehsalı olan 23 mm-lik 2A14 Tayfun avtomatik topu və 2 ədəd 12.7 mm-lik M2NV mini Tayfun pulemyotu da yer alır. Bu silahlar gəminin yan tərəflərinə quraşdırılaraq məsafədən idarə olunur. Gəmiyə eyni zamanda əl ilə idarə olunan 2 ədəd 12.7 mm-lik və 2 ədəd 7.62 mm-lik pulemyotlar da quraşdırılmışdır. Əlavə olaraq katerlərdə 23 mm-lik Zu-23 zenit topları ilə təmin edilmiş Rafael Tayfun qurğuları da var. 2016-cı ildə Azərbaycanın İsrail Shipyards şirkəti ilə 2 ədəd 72 metrlik SAR 72 tipli raket korvetlərinin hazırlanması üçün də razılaşma imzaladığı məlum oldu. Bu gəmilərin əlavə olaraq İsrail istehsalı olan Gabriel MK5 Anam gəmi əleyhinə raket kompleksləri ilə də təchiz edildiyi ehtimal edilir. SAR 72 layihəli Tufan gəmilərində korpusun 10 metrə qədər uzadılması gəminin 450 ton olan su tutumunu təxminən 2 dəfəyə yaxın 800 tona qədər artırılmasına imkan verir və raket əleyhinə müdafiə sistemlərinin, eləcə də müxtəlif radioelektron mübarizə sistemlərinin, kəşfiyyat, mühəndis və rabitə avadanlıqlarının yerləşdirilməsinə də şərait yaratmışdır. Əlavə avadanlıqlar arasında yerüstü və suüstü hədəflərə qarşı mübarizə aparacaq Spike NLOS tank əleyhinə raketlə bərabər 76 mm-lik artilleriya qurğusu da yerləşdirilmişdir. 2 ədəd vintə sahib olan 2 ədəd MTU-16V dizel mühərrikləri 30 dəniz mili, yəni saatda 55 km sürət toplanmağa imkan verir. 50 nəfərdən ibarət olan ekibaja sahib korvet 18 dəniz mili sürəti ilə 5500 km məsafədə 21 gün avtonom şəkildə fəaliyyət göstərə bilər. Əlavə olaraq göyərtədə 20 nəfərdən ibarət xüsusi təyinatlı bölmə də yerləşdirilə bilər.
Hərbi dəniz qüvvələrinin tərkibindəki personal sayına gəldikdə isə, ümumilikdə 5000 nəfərə yaxın olduğu deyilən heyətin 2000 nəfərinin sahil mühafizə briqadasında xidmət etdiyi bildirilir. Hərbi dəniz qüvvələrinə toxunmuşkən, SAT dəniz xüsusi təyinatları haqqında danışmadan da videonu bitirmək günah olardı. Azərbaycan Sualtı Hücum Dəniz Komando Birliyi 1999-cu ildə Türkiyənin yardımı ilə yaradılmışdır. 2004-cü ildə ABŞ Hərbi Dəniz Qüvvələrinin Little Creek amfibiya bazasında Navy SEAL dəniz xüsusi təyinatları ilə birgə təlimlər keçirildi və 2005-ci ildə Azərbaycan ilə Amerika arasında dəniz təhlükəsizliyi üzrə hərbi əməkdaşlıq sazişi imzalandı. Bu da sualtı hücum komandolarının təliminə əhəmiyyətli töhfə verdi. Azərbaycan Respublikası hərbi dəniz qüvvələrinin tərkibində fəaliyyət göstərən, əsasən dənizdə, quruda, sahilyanı ərazilərdə və su altında xüsusi əməliyyat fəaliyyəti göstərmək bacarığına malik olan dəniz piyadaları, sualtı hücum və sualtı müdafiə dəstələrinin 2-ci Qarabağ müharibəsində xidmətləri böyükdür. Sayları az olsa belə düşmənə böyük itki verməyi bacarmışlar. Digər qoşun növündə döyüşən zabitimiz onlar haqqında belə qeyd edir. Dəniz pişikləri döyüşə girəndə elə bil tank girirdi. Çox peşəkarlıqla döyüşürdülər. Sanki illərdir müharibədə böyümüşdülər. Qorxu deyilən şey yox idi. Onlar yaxınımızda olanda rahatlıq tapırdıq. Qeyd edim ki, 44 günlük müharibədə SAT komandosu 9 şəhid vermişdir. Bugünkü videomuzda bu qədər dostlar. Ümid edirəm ki, ürəyinizcə oldu. Əgər elədirsə videonu bəyənməyi və kanala abunə olaraq dəstək olmağı unutmayın. Gələn videolarda görüşənədək salamat qalın.